Oxunun keyfiyyəti şagirdlərin oxu bacarıqlarına necə yiyələnməsindən asılıdır. İstər səsli, istərsə də səssiz oxu aşağıdakı tələblərə cavab verməlidir. Düzgünlük, optimal sürət, şüurluluq və ifadəlilik. Şagirdlərin oxu texnikası bu tələblər baxımından zənginləşdirilməsə, oxu dərsləri şagirdlərdə oxumağı və düşünməyi, hiss etməyi, müstəqil biliklər əldə etməyi öyrədə bilməz. Qeyd olunan tələblər bir-biri ilə sıx bağlıdır, onlardan ən başlıcası isə oxunun düzgünlüyüdür. Oxunun düzgünlüyü dedikdə aşağıdakılar nəzərdə tutulur. Sözlərin aydın və səlis tələffüzü, yəni təhrif etmədən, heca və səsləri buraxmadan və ya əlavə etmədən oxumaq, ədəbi tələffüz qaydalarına riayət etmək, sözlərin vurğusunu düzgün işlətmək, vurğusuna görə sözlərin mənasının dəyişməsinə yol verməmək, mətni sözlərlə deyil, rabitəli şəkildə, yəni cümlələrlə, cümlələrin isə sonunda fasilə verməklə oxumaq, mətnə görə durğu işarələrin yerini düzgün işlətmək, sözləri və cümlələri təkrar etmədən oxumaq, kəkələmək, tıntınlıq və pəltəlik kimi nitq qüsurlarına yol verməmək. Düzgün oxu vərdişi yaratmaq üçün bir sıra metod və fəndlərdən istifadə faydalıdır. Buna örnək olaraq, müəllimin düzgün nümunə seçməsi və ya səsləndirilməsi, izahlı oxudan istifadə etməsi, düzgün oxuyan şagirdlərin oxusunun izlənilməsi, çətin sözlərin lövhədə yazılması və yenidən oxudulması, səhvlərin düzəldilməsində bütün şagirdlərin işə cəlb olunması mümkündür. Oxuya verilən ikinci tələb oxu surətində optimal surətin olmasıdır. Oxu prosesində surətin seçilməsi zəruridir. Nə ləng, nə də hədsiz surətli oxumaq məqbul sayılmır. Hər dəfə mətnin növündən və məqsəddən asılı olaraq oxu surəti tənzimlənməlidir. Psixoloq Vygotsky yazırdı, İnsanlar elə hesab edirlər ki, asılı oxu zamanı mənimsəmə daha yaxşı olur. Əslində isə surətli oxu zamanı mənimsəmə daha yaxşı gedir. Çünki surətli oxuda proseslər surətlə baş verdiyi üçün anlama surəti də həmin tempə uyğunlaşır. Oxu təliminin ən mühüm keyfiyyətlərindən biri də şüurlu oxudur. Şüurluq dedikdə hər bir sözün, söz birləşməsinin, cümlənin başa düşülməsindən söhbət gedir. Oxu prosesində bir çox sözlərin dərk olunmaması və yaxud da yanlış dərk olunması mətnin məzmununun dərk olunmamasına gətirib çıxarır. Şagirdlərin şüurlu oxu bacarıqlarına yiyələnməsi üçün aşağıdakılar tövsiyə olunur. Əyaniləşdirmək, mətnin dərk olunması üçün şəkillərdən istifadə etmək, mətndəki obrazları konkretləşdirmək, çətin olan sözlərin izahını vermək, mətnin məzmununun şagirdlərin həyat müşahidələri ilə əlaqələndirmək, sözlərin həm məntiqi, həm də emosional çaralığını açmaq. Oxunun mühüm keyfiyyətlərindən biri də onun ifadəliyidir. Şagird ifadəli oxu bacarığına yiyələnmək üçün ilk növbədə düzgün, şüurlu və rəvan oxu bacarığına yiyələnməlidir. Şagird mətni o zaman ifadəli oxuya bilər ki, şüurlu oxu üzərində işi düzgün aparmış olsun. Şagirdlərin ifadəli nitqə yiyələnməsi üçün nitq texnikası anlayışı olmalıdır. Nitq texnikası anlayışı dedikdə tənəffüs, səs, diksiya və s. daxildir. Sonda isə xüsusi qeyd edək ki, şagirdin oxu bacarığı haqqında fikir səsləndirmək üçün oxuya verilən bu 4 tələbin hər biri izlənilməli və dəyərləndirilməlidir.